Juventusun və Portuqaliya millisinin hücumçusu Cristiano Ronaldo futbol tarixində karyerasındakı qol sayında 3-cü yerə çıxıb. 35 yaşlı hücumçu buna A seriyasının 22-ci turunda Fiorentina ilə görüşdə etdiyi dubl sayəsində nail olub. Ronaldo klub və yığmadakı maçlarda bombardelik göstərilsinə 722 topa çatdırıb. O 720 qola malik Almaniyalı Hert Mülleri geridə qoyub. Təcrübəli forvardı 2 Braziliyalı Pele və Romario üstələyir.